Ümumi cərrahiyyə mütəxəssisi Profesör Doktor İsmail Haqqı Özərhan döş xərçənginin inkişafına təsir edən amillərdən danışarkən, genetik strukturu, ətraf mühitin təsirini və həyat tərzi faktorlarını sadalayıb. Bununla bərabər doktor doğuşa nəzarət həbləri və postmenopozal hormon terapiyasının istifadəsində döş xərçəngi riskini artıra biləcəyini vurğulayıb. Siqaret çəkənlərdə bu risk daha yüksək olsa da, diabet və ürək damar sağlamlığının zəifləməsi risk faktorları arasındadır. Xüsusilə kimyəvi saç düzləşdiricilər və tünd saç boyaları döş xərçəngini tətikləyir deyə professor bildirib. Bütün negatif müalicələrə məruz qalmamaq üçün isə doktor mütəmadi müayinənin vacibliyini vurğulayıb və xanımları hər 6 aydan bir mamografiya etdirməyə səsləyib. Erkən diaqnozu müalicə etmək daha asandır deyə professor əlavə edib.